Alo. Ay yaxşı, elə niyə danışır? Kim deyə təmiz danış. Adı boyuna şələdin. Bu nə hərəkət eləyirsən sən? Bu nə? Mən adı boyunam. Sən cüzrələr kimi danışmırsan, türkanlar kimi danışırsan. Mərifətsiz, nə fərqi var? Yan yana da Bakının 32 dənə kəndi var da xərabə qalsın Bakını. Kim? Niyə sevirsən Bakını? Hələ eləmişəm də, gənə eləmişəm, nə edeyim? Toxpusur eləyirəm, vəziyyətim sönür də təzədən, nə edeyim axı? Vəziyyətim nətərdir? Bağışda söküş söydüm, səninlə söküşlə danışdım. Qocalmısan? Hələ cavankən qocalmışam da, mən 22 yaşım var, görsən 80 yaş verərsən. Ha, niyə? Nə bilim, həyatda da qocaldır məni. Vəziyyətim nətər? Deyirsən özündən danış görür. Mən nə tanışım özümdən, tanımadığım adamla. Sən öz tanımırsan, əgib də gör bəyəm. Adını de görüm kimsən. Tanımıram. Adımı De görüm neydi? kimsən də. Hə? De görüm kimsən. Adım Seymurdur da mənim, Seymur. Seymur. Hansı Seymur? Mir Seymur da, Mir Seymur tanımırsan bəyəm. Seymur, nə Seymur Bütün sən? neslimiz xişəqrəbəmiz Seyiddir məndən başqa. Bir dənə Kayfurla var, o da mənə. Atamın qəbri indi inandın, əyib də yürü. Allah Sən mənim atamın qəbrini söylürsən. Deyirəm atamın qəbri üçün Mir Seymurdur danışan, inanmırsan. Bu nə danışır? Mir Seymur, mən Mir Seymur zat tanımıram onda. Səhv düşmüsünüz. Kimə zəng eləmisiniz? Əyib də görünür, səhv düşürəm. Ha. Mən bilmirəm bəyəm hara yığıram. Təhqir eləyirsən məni. Yığmısan. Eləmə yenə, hələ şeylər eləmə yenə. Hara yığmısan? Məsi də gör danışan, Məsi. Yox. Səhv düşmüsən. Əyib olsun sənə. Mən səhv oğlanzadan bəyəm səhv düşün. Sənin üçün də eyib olsun. Nə üçün bəyəm? Nə olub mənə? Nə eybi? Hər gözəlin bir eybi var da, yağın mənim də eybim zəng eləməkdir. Hə də zəng eləmə də. Bilirsən eybini, eyb eləmə. Həri. Hə. Hə, gözəl insan odur ki, öz eybini bilsin. Necə dedim? Hə, hə, hə. Hə, hə, hə. Əcəb qəşəng gülmə gün var, özüm ölüm pensiya düşür. Sənin oyunuğu çıxardıram. Mənim gülməyim elə deyil. Mən vəbşi gülmürəm. Hər nə şu ağlayırsan bəyəm. Mənim adamım sən özüm ölüm, gəl ağlaşaq. Hə, görsən ki, mən səni güldürməyi bacarıramsa, deməli mən gülməli insanam. Yox, sən ağlamaq istədin, mən də güldüm. Hə, əcəb, ay can, sən mənə çox istədin, görsən. Prinsipə gedirəm də səninlə, prinsipə. Gərək adamın istəyi olsun düzgün. Prinsip nədir? Prinsip yaraşmır. Kim müsəlmanı gün yıxıb? Əcəb olsun. Prinsip nədir? Prinsip əliyə... Valla mən Allah bəndəsi nə dəxli var, dedim Mir Seymur. Sən kim verir? Ay can. Məsinin nömrəsini sənə kim verib? Kimin nömrəsini? Məsinin nömrəsini sənə kim verib? Bəs deyirəm, Məsini tanımıram. Bu nə hərəkətdir? Yox, edirəm, bu Məsinin telefonudur, məndədir. Məsinin nömrəsini sənə kim verib? Həri, özü verib də, sən Məsiyə deyərsən Mir Seymurdan gələnmişdi Pirşağıdan. Pirşağıdan Mir Seymur? Hə, həri, həri. Vay vay, bu Məsi lap izvesli qızdır ki, Pirşağı ilə də əlaqəsi var. Ya, həri, Bakının 32 kəndi hamısı Məsini tanıyır.